Bakıda travmatologiya ortopediya sahəsində elmi və praktik fəaliyyətin inkişafına dəstək olan və bütün dünyada tanınan AO Trauma Assosiasiyasının və bu qurumun Azərbaycan üzrə təmsilçisi, Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunun Travmatologiya bölməsinin rəhbəri, tədbirin sədri, tibb elmləri doktoru Aydın Qəhrəmanov tərəfindən travmatologiyanın ən ağır sahələrindən olan diz oynağı ətrafı sınıqları mövzusunda beynəlxalq kurs təşkil edilib. AO Trauma Cəmiyyətinin Azərbaycan bölməsinin rəhbəri, tibb elmlər doktoru Aydın Qəhrəmanov təşkilatın beynəlxalq müəllim sertifikatını qazanıb və xaricdə keçirilən beynəlxalq kurslarda tədris etmək hüququ vardır. Ümumiyyətlə, AO Trauma Təşkilatının məqsədi və məramı bütün dünyada travmatoloq ortopedlərin bilik və təcrübə səviyyəsini artırmaqdır və gənc həkimləri yenilikləri öyrətmək, onları daha da irəli getmək üçün bilik və təcrübəsini artırmaq üçün bu kurslara qatılmağa motivasiya etməkdir. Və biz də Azərbaycanda bunu əlbəttə ki, nəzərə alaraq məqsədimiz Azərbaycan travmatoloq və həkimlərinin bilik səviyyəsini, təcrübə səviyyəsini artırmaqdır. Bizim bugünkü kursumuzda İtaliyadan məşhur travmatoloq Marco Berlusconi. Marco Berlusconi həm də Avropa AO Travmanın Avropa bölməsinin travmatologiya üzrə sədridir. Türkiyədə AO Travmanın başqanı Mehmet Hoca, digər müəllimlər və onunla bərabər Azərbaycan müəllimlərini bugünkü kurslarda müəllim olaraq cəlb etmişik. Və belə bir kursların keçirilməsi, fikirləşirəm ki, Respublikamız üçün, Azərbaycan səhiyyəsi üçün, yəni həkimlərimizin səviyyəsini, biliyini artırmaq üçün bir fürsətdir. Və istərdik ki, yəni gələcəkdə də əslində məqsədimiz bu kursları daha çox keçirməkdir. İldə bir dəfə deyil, bəlkə də artırmaqdır məqsədimiz. Diz oynağı ətrafı sınıqları mövzusunda tədbir AO Trauma Assosiasiyasının Azərbaycanda təşkil etdiyi sayca 7-ci beynəlxalq kursdur. Tədbirlə bağlı kursun əsas təşkilatçısı Anna Karolina Röckel təəssüratlarını paylaşıb. AO fondu cərrahlar üçün təhsil və araşdırmaları dünyaya gətirən İsveçrə fondudur. Çox şadıq ki, Azərbaycanda belə bir seminar keçiririk və bu sahədə olan təhsil növünü bura gətiririk. Biz regional və milli fakültələrdən olan ixtisaslaşmış müəllimlərlə gəlmişik. Onlar rezidentləri və ya bu kurslarla maraqlanan cərrahları travmatologiya sahəsi haqqında daha çox məlumatlandıra biləcəklər. Bu səbəbdən biz çox şadıq ki, ildə bir dəfə burada olub onları öyrədib təhsil verə bilirik. Kursda Azərbaycan mütəxəssisləri ilə bərabər AO Trauma Təşkilatının Avropa bölməsinin sədri, dünya şöhrətli alim, İtaliyalı professor Marco Berlusconi və Türkiyədən bu sahədə tanınmış mütəxəssislərin məruzələri dinlənilib. Onlar ağır travmaların müalicəsi istiqamətində öz təcrübələrini bölüşüblər. So this is a very important seminar. Bu, mənim təmsil etdiyim çox vacib bir seminardır və sədr olaraq AO-nun prinsiplərini Azərbaycanda tanıtmaqdan məmnunam. Tədbirdə hər tərəfli mövzular haqqında, xüsusilə xəstə üçün müalicə müddətində bir çox problemin olduğu dizdə bu qırıqların müalicəsinin və xəstələrin sağlamlığının yaxşılaşdırılmasına diqqət yetiriləcək. Beləliklə, həm bud, həm də tibial tərəfi xəstəni necə müalicə etmək, sınıqları necə düzəltmək, gips tətbiq etmədən xəstəyə dərhal ilk yardımı necə verməyi müzakirə edəcəyik. Bu xəstələrin sağlamlığı üçün çox yaxşı bir irəliləyişdir və Azərbaycanda da mövcud olan AO Trauma bu xəstələrin müalicəsinin yeni prinsip və üsulunu təmin etməkdə çox yaxşıdır. Qeyd edək ki, beynəlxalq kursda ölkənin müxtəlif regionlarından 33 travmatoloq və ortoped iştirak edib. Kursun sonunda həkimlərə beynəlxalq sertifikatlar təqdim olunub.